meydan, bu da şeytan. Hər açıqlaması ilə müzakirə olunan müğənninin bu dəfəki sözləri kimədir? Növbəti sujetdə biləcəksiniz. Yenə Bakı gecələri, yenə gecələrdə bərq vuran ulduzlar. Xatun xanım yenə Bakı gecələrində. Ulduzları addım-addım izləyən şov xəbər kamerası məkanların birində müğənni xatunu görüntülüyür. Ay mam. Ay mam. Ay qardaş. Ay. Ay Allah. Üzərində sərvət daşıyan sənətçinin göz oxşayan görünüşünə biganə qala bilmirik. Çantanı göstərək zəhmət olmasa. Özəl təsarımdır, yoxsa necə? Bəli, Şahin Cavad soy təsarımı. Bütün brilyantdır bu. Siz bilmirsiniz, Şahinin başqa bir işlərlə də məşğul olur. Yalandan bizi alladır və açılışlara dəvət edir. Bax, belə bütün bu sumkalar, çantalar, pencəklər hamısı Şahin Cavad soya aiddir. Zarafatından qalmayan xatuna müxbirimiz sevgi dolu cavab verir. Mən sizə bir etiraf edim, yəni həqiqətən tamaşaçı sizi sevir. Şov xəbərin daimi sakinlərindən birinə çevrilən xatun fürsətdən istifadə edib komandamıza təriflər də yağdırır. Elə gəlir müsahibə alır ki, elə bilsən ki, çəkmirlər də. Sonra bir dənə tatlı, tatlı ləzzətli, hamıdan fərqli bir dənə sujet yığırlar ki, o qədər danışıran biri mənə yollamırlar, ancaq Şahini elə. Sevgi sevgi gətirir, bərəkət bərəkət gətirir. İnsan paxıl olmayanda, hər şey yaxşı olanda yaxşı olur. Şov qaydalarını yaxşı bilirsiniz onda. Çox, çox gözəl bilirəm. Bunu mənə Kim Qadağa qoya bilər. Aylardır parodiya etməyi özünə qadağan edən ulduz, gördüyünüz kimi mərhum sənətkar İlhamə Quliyevanın dillərdə əzbər olan frazasını özünə məxsus şəkildə səsləndirir. Kim bunu mənə qadağa eləyə bilər? Heç kim. Bunu mənə Kim Qadağa qoya bilər. Bu məqamda söhbətimizə müğənninin illərdir rəfiqəlik etdiyi Tutu xanım qoşulur. Tutu xanım, sizcə İlhamə Quliyevanın yerini xatun doldura bilər? Ay, yox, yox, xahiş eləyirəm, mən istəmirəm. Belə şeyləri Allah ona rəhmət eləsin, xatının öz yeri var. Kompleksiz müğənni adına aşiq olduğu operatorımız Samurayı da bizdən xəbər alır. Samuray anı? Samuray. Samuray haradadır? Cavan oğlan. Nədir? Talih əmi. Talih əmiyə eşq olsun. Talih əmi, toyuva gələk. Şov xəbər doğrudan da belə öz sözün deyir. Mən baxırıq, bəyənirik, sevirik və hər zamanda sosialda bizim hər zaman qabağımıza çıxır. Avtomobilinə doğru yol alan xatun tamaşaçılarımızla sağollaşır və mahnıları sosial şəbəkələrdə milyonlarla baxış toplayan Afşin Azərinin ifasını bir başqa cür zümzümə etməyə başlayır. Gecə qaranlıq səhər, və danışanı bir nəfər, nəni görəni gözünə, nə gecə var, şubayım yoxdayım. Bu gecə qəhər qəhər, danışıram məni sənisin, elə bil ki bugün gəl girişəyim. İndi bilmirik, Afşin bəy bu sujeti izləsə münasibəti necə olacaq? Tək ki, təzə qalmaqalın təməli qoyulmasın. Milli şou izlə, bəyən, paylaş.